Salam əziz və hörmətli tamaşaçılar. Üzr istəyirik 1-2 həftə arada itdiyimizə görə. Amma yenə də biz sizinləyik. Bu günləri biz verilişimizi başlayırıq Elit Ticarət və Əyləncə Mərkəzinin həyətindən. Məhz niyə buradan başlayırıq? Ona görə ki, Elit Ticarət və Əyləncə Mərkəzi bizim verilişimiz üçün çox böyük dəstək göstərir. İndi özünüz hamısını görəcəksiniz. Bir-bir mən sizi tanış eləmək istəyirəm bizim komanda ilə. Bizi çəkən oğlan mənim operatorum Həmiddir. Bu oğlan isə Rövşəndir. Bu elçinin operatorudur. Sonra sürücülərinizi tanış eləyim. Əziz tamaşaçılar, bu bizim sürücülərimizdir. Özü təqdim edin. Ramil. Ramil. Məmməd. Məmməd və Ramil. Birinci bizim bizə köməklik nədən ibarət? Asaman, Azərbaycanda Şamaxı şəhərində istehsal olunan avtomobillər bizə təşkil olunub. Sürücülərdir. Siz nə edirsiniz? Siz qaydanı pozmadan idarə edirsiniz maşınları. Əvvəldən axıra kimi. Oldu, var. Sağ olun, sizə uğurlar. Bunu siz tanıyırsınız içində. Sağ olun. Bunu tanımırsınız. Bizim qonağımız, verilişimizin qonağı Nadir Qafarzadə. Nadir, biz indi şovumuza başlayırıq. Sən keçirsən elitə. Elitdə nə lazımdır? Bütün hədiyələri yığırsan. Özüm üçün. Yox, iştirakçımız üçün. Qalib üçün. Yığırsan, bütün hədiyələri yığandan sonra özün gəlsin aeroport. Özün hara gedərsin mənim? Yani zarısı gedirəm mən deyəsin. Nədir, verilişləri sən görmüşsən, bilsən ki, tapşırıqlar fikirləşib demək lazımdır. Mən soruşmuram səndən nə tapşırıqıdır. Mən əminəm ki, qəşəng bir tapşırıq bizim iştirakçılarımız üçün deyəcək. Bomba və ləzzətdir. Sağ ol, sağ olun. Salam. Özü təqdim elə. Məhərrəm ov elmətini miştirənindən. Nətər? Məhərrəm ov elmətini miştirənindən. Hə. Yox, mən soruşmadım hansı rayondan. Xarici pasportun var? Yox. Baxmışsan bizim verilişi? Bəli, baxmışam. İmişdə çox yaxşı. Bəli, bizim rayonda bu verilişi çox sevirlər. Özü təqdim edin. Şükür. Şükür. Şükür dayı. Oğlumuzdur. Yox. Dost. İki yoldaşımızdır. İki yoldaşımızdır. Xarici pasportun var sən? Və sizin? Yox, yox, yox. Gedib istirahat edin. Məsələmiz, əxarcısa. Sağ olun. Salam, əleyküm. Bir də zəhmət olmasın, üzr istəyirəm. Nə bayramımızın bayraqı? İstəyirəm göndərək Türkiyə. Ehtiyac yoxdur. Bursuz, üç günlük İstanbul'a. Ehtiyac yoxdur, sağ olun. İstəmirsiniz. Aslı o... Bayramımızın bayraqı. Özünüzü təqdim edin. Yeni, sən məni qocarmadın. İstəyirəm sizə bayram Türkiyə. Ya kızımızı, kızımız ne? Lazımdır. Türkiye, üç günlük pulsuz. Pulsuz üç günlük İstanbul'a istirahat istemirsin. Siz demişsiniz Türkiye. Pulsuz üç günlük İstanbul'a. Necesin? Adın nedir? Ay Allah. Salam hanım, özünüzü takdim edin. Afiyet. Afiyet hanım. Harici pasportunuz var. Yoktur. Siyir düştü Türkiye, İstanbul şehrine, üç günlük. Yoktu, çok yerli. Salam. Dört nəfərsiz, dört nəfərdə kimdə xarici pasportu var? Yoktu hiç kimdə. Var, gedmək istəyirsiniz üç günlük. Türkiyə. İstəyirsiniz? Yol yoktu, çatmıyorum burada. Əz tamaşçılar, üçüncü adamıydı mən yakınlaştım. Üçüncü adamıydı, mən yaxınlaşdım, mənə razılıq verirlər. Özü təqdim edin xanım. Kuraman. Kuraman xanım. Kuraman xanım, bunlar kimdir? Oğlumdur, kızımdır, nəvəmdir. Allah üçün də saxlasın. Sağ olun.
bayramımız mübarək olsun. Siz 3 günlük İstanbul şəhərinə Türkiyə gedmək istəyirsiniz pulsuz. Bəli. Mən düz başa düşdüm. İndi bir dənə də söz sizə deyim. Siz verilişlərə ATV-də axırıncı dəfə baxırdınız, orada tapşırıq yerinə yetirmək lazım olur. Ola bilsin ki, tapşırıq çətin olsun. Yerinə yetirə biləcəyik? Yox. Çətin olsun, yox. Çalışdığımız qədər nə əlimizdən gələni eləyərik, xanım? Yəqin ki. Quraman xanım, nə lazım olacaq, mən sizə köməkli eləyəcəm. İndi bunlarla nə eləyək? Sizlə nə eləyək? Bunlar gedir bizi ilə evə, pasportunu dalır. Pasport bağdadır. Bağda yox. Ay, Quraman xanım. İndi buradan Pirşağıya geçsək gec olar da. 20 dəqiqə öz yarım. Yolda gecikici. Sağ olun, Quraman xanım. Sağ olun. Dayı, salam. Necəsən? Salam, mələküm. Sağ olun. Sağ olun, sağ olun. Adın nədir, dayı? Kamran. Kamran dayı. İndi bir. Yox, sizdə xarici pasport var. Mən sizi yaxşı tanıyıram, verilişinizdə bəyənirəm. Hamını sevindirirsiniz. Çox sağ olun. Bəli, çox təəssüflər olsun ki, məndə xarici pasport yoxdur. Yoxdur? Bəli, bəli, çox təəssüflər. Heyf, mən də istəyərdim ki, çox sağ olun, çox sağ olun. Salam, mələküm. Gəlmək olar? Necəsiz? Bizə çatacaq əmanətləri xarici edirik. Fortuna verilişinin ən əsas hədiyyəsini hazırlayıb. Görürsünüz də tamaşılarımız. Bu, Türkiyə 3 günlük səhər. Ay can, ay can. Daxildir aviabilet, qonaqlama və transfer. Verilişin istəyirəm. Bildiz də, gördüz də, bura baxır. Görək bu bizim, hansı şanslı bizim iştirakçımız olacaq. Mən sizə təşəkkür edirəm. Çox sağ olun. Getdik? Gedin, getdik. Sağ olun. Hörmətli tamaşaçılarımız, biz indi... Salam xanım. Salam, necəsiniz? Çox sağ olun. Xoş gördük. Sağ olun. Bizə çatacaq hədiyə var burada, nəsə sizlərdən. Biz start... da MMC zavodundan sizə hədiyə hazırlamışıq. Tam uyu, xaç edəm, yaxşı. Bu yarışmada qalib gələn şəxs oyun zamanında sizin səsinizi tanısa, hədiyəni qazanır. Hədiyə Star MMC tərəfindən Azərbaycanda istehsal olunan Star VCD player-dir. Əgər sizə tanımasa, mənə qalır bu. Bəli, sözsüz. Mən bunu götürə bilərəm. Bəli, buyur. Təşəkkür edirəm. Getdik. Xeyrək mal yığmışam. Səyahət, sonra DVD, CVD, nə bilim, valla hər şey var burada. Hörmətli tamaşaçılarımız, bizi izləyənlər, biz çıxdıq artıq elit. Əyləncə mərkəzindən çıxdıq, bizə lazım olan nə var isə götürdük. Gedirik indi biz, Star Alliance belə bir deyilən yer var, sığorta şirkəti təbii ki. Biz gedirik ora yolları, bizi izləyin, dalınca gəlin. Sağ ol. Sağ ol. Təqdim edin. Pulsuz Türkçe, 3 günlük səyahətə göndərək. Rızaev Neymən. Necəsən Neymən? Sağ ol. Xarici pasportun var. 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 Gelmək istəyirsən Türkçe. Necəsən gelmək? Giyin gedeyim onunla. Nə iş? Salam qardaş. Müdür sizsiniz? Bəli. Bəli, adınız nədir? Hikmət. Hikmət qardaş. Stiri qardaşımızı Türkçe pulsuz. 3 günlük. İstəmirsən gedmək? Ay, gör neylə dur. Gezmək istəyən var Türkçə. Gez, ha? Ha? Biləcəri gedəsin. Biləcəri nə olar, gedək də. Gedirsən? Davay da onda 5 dərbi yıx, biraz tez elə, biraz əldən ziri ol. Müdürdən icazə aldı. Gezmək istəyirsən, evdə kim var? Evdə 3 günlük Türkçə, İstanbul şəhəri. Davay da getdik. Harada qalırsan? Biləcəvdə. Ailəlisən? Yox. Neçə yaşın var? Mən 30. 30 yaşın var, ailə qurmamısan. Yox, çox təəssüf. Burada çoxdan işləyirsən gül dükanında. Gül dükanında bəli, özün gül sənətkarı. Özün gül sənətkarısan. Elə görünür sənə 30 yaş vermək olmur. Sən gül çiçəyin içindəsən deyən, cavan qalmışsan. Salam dayı. Özü təqdim edin. Başqasını etsin.
salam. Özü təqdim edim. Откуда вы? А, с телевидения. Вы за границей к нам приехали? Вы здесь живете? Да. Азербайджанец? Я не Азербайджан, да, а шах там ашлар, без башни. Вы знаете, слышу вас хорошо. Салам алейкум. Адрес не здесь? Адам зал. Зал. Нечеса? Зал. Зал, харчи паспортом был? Вау! Я харчи долмуса? Йо. Без харчи паспортом был, эле бэлэ алмас? Эле бэлэ алмас. Əyla bir şeyləri sən. Ona görə ki, sən indi pulsuz 3 gün Türkiyəyə gedib gələ bilərsən, pulsuz. Amma lazım olacaq, Fortuna şu olsun, hiç iştirak eləməyiz abi. Necə baxırsan buna? Necə iştirak? Sən baxmamışsan bizim verilişə? Baxmışam, bax. Harada yaşayırsan? Ya burada. Burada harada? Fabricius küçəsində. Fabricius küçəsində. Təzə adı yoxdur onun. Ceyhun bəy Ceyhun bəy Hacıbəyev küçəsində biz gəyirik. Əziz tamaşıçılar, mən sizə bir də təqdim edirəm. Əziz tamaşıçılar, mən sizə bir də təqdim edirəm. Bu Zaurdur. Zaur Allahın köməkliyinlə bugün birinci gələcək raportu. Getdik Zaur, get. Biz geyirik biləcərə, pasportu götürürük, təzdən qayıdırıq bura, 5 tərəfi yığırsan, 5 tərəfi yığandan sonra bizdə təzə şərti, yəqin təzə şərt köynəlib artıq, biz müğənniyə, hava limanında bizi müğənni gözləyir, biz ona zəng açırıq, zəng açandan sonra müğənni bizə tapşırıq verir, o tapşırığı yerinə yetirəndən sonra düşürük yola hava limanına. Kim birinci çatdı? Türkiyə, 3 günlük pulsuz səyahət. Baxmısan da, böyle bir şey. Gülürsən, nəsə inan... Nəsə alınmıyor. Nəsə alınmıyor. Sən özvə inan, Fortuna'ya inan, hər şey yaxşı olacaq. Əziz tamaşaçılar, artıq Biləcəri qəsəbəsində çatmışıq. Harada da evdir, az qalır. Buradan qabağa görə 100 metrdən sonra sağa. Buradan qabağa 100 metrdən sonra sağa. Hə, eşitdir Amir? Bəli, bəli. Hə, görək nə olur, evdə kim olacaq? Evdə də pasport. Pasport evdədir. İnşallah hər şey yaxşı olur. Burası biraz uzaqdır. Neyə, indi qismətdir. İnşallah birinci gəlir. Əs və hörmətli tamaşıçılar, Zaur yolda gedəndə dedi ki, bəs hə atam keçir, gəlin Zaurun atası ilə tanış olaq. Salam! Yox, mənim, mən gedirəm. Sən gedirəm. Sizin aparan yoxdur deyə. Hə, nə deyəm? Siz Zaur nə? Anamdır. Anamızdır, çox gözəl. Ana, anacaq, icazə verirsən oğulunuz 3 gün geçsin, istəyət eləsin, Türkiyədə gəlsin, pulsuz. Yox, yox, mən ona icazə verirəm. Zaur. İşə düzələcəkdir, sən bəyərsən zəhvərəm, orada cavab verirsən, getməlisən. İş var ona görə, turda boyundadır. Mən çox üzr istəyirəm, əsləmaşıq. Sən neçə yaşdan? Mənim olsun. Yox, getməklə mən razıyım. Yox, yox, yox. Mama icazə verir. Mama icazə verir, hə. Nədə yox? Papa, salam. Siz Zaurun atasısınız, hə? Bəli, bəli. Mama icazə vermir. Siz danışın. Nəyə görə, nəyə görə? Olurum bir... Üç gün geçsin, istəyət eləsin oğlumuz. Türkiyədə. Türkiyədə? Olsun. Ə, yox, o... Heç pulunuz çıxmayacaq, bir kəpik. Yox, üzr istəyirəm, onun problemi var. Problemi olmasaydı, mən suda olsun bu arada. Allah canım, sağ eləsin. O, işə, işə, zar, bəsindir. Maşun düşdüyürəm, indi ayrı şey gəldim ki, bu arada.
Peki o 3 gün o evde olmasa indi iş alınmayacak. Ama iş onun için mütləq lazımlı işti. Zavr. Zavr sağ ol. Zavr. Ben inanırsan, ben açığı deyim pis oldum. Ben istiyordum ki sen... İnanma oldu. Bana icazı vermedin. Sağ ol mama. Allah canını sağ olsun. Əziz və hörmətli tamaşıçılar, mən peşmanım, peşmanım ona görə ki, orada elə xanımla Pirşağıya geçseydi, məncə daha tez alınardı. Amma 31 yaşında mama icazə vermədi, neynəsin? Hörmətli tamaşıçılar, biz artıq bildiyiniz kimi Star Alliance sığorta şirkətindəyik. İcazənizlə biz bura daxil olaq, görək bizi burada nə gözləyir. Salam əleyküm. Necəsiz? Sağ olun, çox sağ olun. İkinci mərtəbə. Biz orada qarşı gözləyirlər, gözləyirlər burada. Getdik, yəni dalınca. Xoş gördük, xoş gördük, xoş gördük. Necəsiz? Çox sağ olun. Star Alliance sığorta şirkətindən şəxslərin məğlubiyyətini sığortaladığımıza görə həmin şəxslərə Star Alliance sığorta şirkəti tərəfindən evi ticarətlə Əyləncə mərkəzində yerləşən Elite Collection mağazalar şəbəkəsindən alış-veriş kuponu təqdim edirik. Buyurun. Çox sağ olun, çox sağ olun. Mən kuponu açım, göstərim icazənizlə. Qoy bizim tamaşıçılarımız da izləsinlər. Və heç kimi məqlub olmağı arzulamayaq. Amma həyatı da biri udur, biri uduzur. Uduzan şəxs, yəni sizin bu, Gözəl bu konvertdən istifadə edə bilər. Mən sizə təşəkkür edirəm. Çox sağ olun. Gedə bilərik. Çox sağ olun. Getdik. Bizi izləyirsiniz, hörmətli tamaşıçılarımız. Yolcu yolda gedək. Artıq hər şey mənim əlimdədir. Gördüyünüz kimi. Hər şey mənim əlimdədir. Bu sığorta şirkətindən verilən konvert də məndədir. Gedə bilərik. Я мы все не в форме, уже никто не носит спортивную форму давно. Пожалуйста, пожалуйста. Ханым, эзи тегдим эдим. Нушаба ханым, я не... Нушаба ханым, у вас эзи граничный? Нет, нет, мама. Нету? Нет, к сожалению. Вы меня обманываете. Нет, я не... Честное слово. Мне скажите 19 дом. Я, если честно, если я найду вам 19 дом, я опять проиграю. Я так что не могу. Все, спасибо. До свидания. Да, мой оператор, тут он, tutun onu! İndi əstəmaçılar başqa cürədir, indi polisi tuturlar, polis yox. Qaşlıya mənim qardaşım. Xarici pasportunuz var? Xeyr. Xeyr. Xarici pasportun var? Yoxdur. Xarici pasportun var? Xarici pasport var, amma təəssüf ki, məncə Türkiyə, İstanbula səfərim var 8-i, gedə Necə, necə? Ayın 8-i, gələn ayın 8-i İstanbul'a səfərim var. Gedə bilirim. Bir dəfə də gedib, bir dəfə də gedib gələrsən. Pasportu vermişəm axı. Ha, özür istəyirəm. Sənədlər hazırlanıram. Bunu necə söhbə ki, mən bir rəz qabağı sürüm də xahiş edirəm, nə olar? Proba eləyim də. Bir dənə proba eləyim də. Sürə bilsin. Sürərəm. Proba eləyim. Proba eləyim. Bing bing bam dam dam bam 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 Beşinci mərtəbədir. Beşinci lift var. Beş mərtəbədir bura. Beş mərtəbədə lift olur. Mən elə suallar verirəm ki, nə istəyirəm, nə istəyirəm. Gəlib çatdıq, Əhmətli yerindən uşaq səsi gəlib. Kimsə evi deyəsən, toz soğuranmı, tozu soğurur. Belədir. Səs deyəm. Varmaqdan gəlib. Əhmətli yerindən. Xarici pasportunuz var? Var. Şovda iştirak eləmək istəyirsiniz? Nə şovdur? Fortuna şovusu, Fortuna səyahət vermiş. Üç gün pulsuz gedib İstanbulda istirahət edə bilərsiniz. İnanım ki, yəni bu sözə.
inanmak olar. Neşe olmur. Azerbaycan'da yani her yüket var. Neşe yoktu. ATV kanalı hiçbir defa yalan danış. ATV'den siz? Belli. Aha, ATV'den siz. Abla, indir ben neyle meleyim onun için? Gayet sen benim vaktimi yaparsan. Sen... Neyle meleyim onun için? Harcı pasportun varsa... Var, var. Şov dışta kelemersin. Tavşırığı yerine getirenden sonra dayı ben gelsem vakit istirirəm. Yok kardeş. Çok sağ olun. Gelin başkasını tavşı. Sağ ol da. Kimdi bu? Kardeş mi onun yoldaşı? Alacağım bu kardeş. Evi temizliyorlar. Salam aleyküm. Xanım, özü təqdim edin. Nailə Abdullayeva. Nailə xanım Abdullayeva. Və siz xanım? Siz Nazilə Abdullayeva. Niyə? Yeah. No. Kerimova. Kerimova. Nazilə, siz bacısınız. Allah sizin canınızı sağ eləsin. İki bacıdan bir dənə pasport olan. Bir də vardı. İndi ikimizdən kimisi üç gün pulsuz istirahat eləmək ölkədə. İstanbul'da, İstanbul. Davoyte vam can mümkün değil. Neye göre? Nailə gitsin. Nailə xanım, gelin siz gidin. Üç gün istirahat edin, qayıdın. Kime yığırsınız? Kime? Oğluma. Ne demek istiyorsunuz? Məsləhət edirəm. Əziz tamaşçılar, Nailə xanım oğluna zəng edir. Oğlun neçə yaşda var? 16. 16? Telefonu. Necə eləyir? Bəlkə 16 yaşından oğlanın nəyi soruşar? Nəyi məsələyir? Hər şeyi. Telefonu bağlı. Harici pasport var. Evdədir, gedək bizə də. Gedək götürür. Duatsatı uzaqdır. Sağ ol. Sen işin var. İşin var bunun. Sağ ol. Necə eləyir? Haqq itirir. Allah haqqı vaxt itirir. Elə elitdən sizi elə sürprizlər gözləyir. Birinci sürpriz bu gözəl maşınla gedmək, yol çıxmaq. Deyim, acə uşaqlarsız icazəsiz necə deyim, hə? Siz ATV-də olan verilişlərə baxırdınız, orada tapşırıq zat da yerinə yetirmək lazım. Vaxt yox, de xanım. Gedirsən mənim. Ha, gedirik, çoxumuz gedir. Gəlin, mən sizə Baxel təqdim etdiyi rabitədən verim, istifadə edin. Nömrəni siz bura yığın. Ziba, mən Fortuna ilə gəlirəm evə. Ziba, Elman aradadır. Hər kez haqqına gəlir gəlir, orta çatırıq. Əziz və hörmətli tamaşçılar, biz Nailə xanımgilin evinə çatmışıq. Neçənci mərtəbədə? Birinci mərtəbə o çox gözəldir. Birinci mərtəbə ən yaxşıdır. Bu, birinci mərtəbədən də yaxşıdır. Birinci mərtəbəyə qalxmaq lazımdır, amma burada düşmək lazımdır. Salam. Salam. Sən nə isə? Sağ ol.
Salam aleyküm. Salam. Salam salam. Necesiniz? Nailek Hanım, kızımız hansıdır? Kızımız. Özümü təqdim elə. Ziba. Ziba. Ziba, bizim verişə baxırsan. Bəli. Özü itirmişsən Ziba. O kimdir? Boşunuz. Gəlin sizə qarşı olun. Adınız nədir? Nərmin. Nərmin, siz indi Nailek Hanım'a kömək eləyirəm. Başınız. Başınız var olsun. Bu şimdi. Ha? Selamünaleyküm. Ay ya Allah. Ne desen? Adın nedir? Pasportun var? Yok değil pasport. Kim var evde? Kebra. Ay Allah. Ay Allah. Adı nedir bu? Firuze Hanım. Sen bir de şeşeye kırağa pasportu götürmeyi için. Sen çekilmesin, bana ters ters bakma, hep pasport. Hanım pasport, harada. Baktı, baktı. Evde namaz kılan var diyorsun, ha? Allah kabul etsin. Sen oruç tutup sana. Allah kabul etsin, nimetler vermez. Oruç tutup, evlerinde de namaz kılan var. Çok güzel. Ama pasportu tapabilirim. Melek Hanım, gelin, birinci pasaportu. Sonra bir iki tane size orada üç günden lazım olabilir, onları götürün. Buru gelin, buru. Merhabatsız. Bu benim boyum indirdi, yoksa... Ha. Yo, benim boyuma göre. Öndür boy olan olduğuma göre, her yerde başımın üstüne ödeyim. Hara koymuştun, akıncı kağırdan gelmiştin, yazma sağ ol. Ha? Pasportu görmemişsin? Yok. Yok, görmeyeyim. Hanım da karşı bizle tanış olmadı. Hanım bir daha yüzünüzü təqdim edin. Ha, yaxşı, bağışlayın. İstəmir hanım. Kapını da bağlamamışım. Demir, kapı açıq olsaydı yok. Hanım, biz sizi çekmirik. Bir daha kömək eləyin pasportu tapsın da. Yok, bunu nədən... Canlı balığın qurudulmuşu da, içi boşalıb, qurudulur. Belə balıq olmur. Yox, belə balıq olmur, ha, qur... Bu balıqdır indi. Əz tamaşçılar, balıq. Əz tamaşçılar, bu balıq. Bu balığı oxşanır, ha, balıq. Bu balıq da yaxşıdır. Bu mənə oxşuyur, ha. Yok, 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 yok. Bir yerime bu yerime. Futbol da oynamalı. Çobalık, sen kal orada. Siz orada kalınlar, ne inirsiniz? Tez olun, tez olun. Tez olun. Estamaşçılar, harici pasport. Nihayet ki... Nailə xanım tapdı bu xarici pasportdan. İndi nə lazımdır onun üçün üç gün? Yağ da bir sumkadan paketdən. Türkiyə gələndə dedik, əl boş gəlməmiş. Ora olmazdı. Mən nə deyirəm ki? Zibam, mamaya kömək verəm. Bəlkə buradadır pasport. Oğum, nə var burada? Özü güllə məşhurdur, amma evində heç... Adi gül yoxdur, ancaq iskustivində güldü, yəni ki, canlı güldü. Pasportu da itiriblər bizim bəxtdən. Kimə zəng vursun, qardaş var? Soruş pasportu var, qoy. Nə qəşəng evimiz var? Pasportu hara qoymuşsan, ha? Hara qoymuşsan pasportu? Yalan oluyor, katil edin. Demek biraz elden ziri oluyor. Sonra geç geçiyor ya raporda. Sonra beni kınama. Diyeceksin elçiye göre olur. O yukarıdaki şekilde kimdi? Kardeşim değil. Yoldaşıyla ha. Allah hoşbaşt edersin.
Abdullah'ın iki tane evladı geçen. Ele evi yaşatırdı geçen. Adı ne oldu hanımın? Sabine. Sabine hanım siz aktarın da xayiş edirəm. Ben geciksen sonra sizi günahlandıracağım. Tapdın? Harada oldu pasport? Sen ara koymuşsun pasport. Kaçı buradaydı pasport? Yok burada değil. Akıncım haradan gel, hara gelmişim? Ben yatmasam. Yok, buraya gelmişim lazım. Yok, hara gelmişim, harası gelmişsin ha? Yani ki, süftesi ne eləmişsin ha? Pasportum yok. Yok. Sen, belki o dildin montunda herden kalırım, belki o yüzden. Yüz var ya. Aziz tamaşaçılar, ben ne yapabilirim? Pasportu aktarırıq, tapa bilmiyorum. İnşallah taparıq, belli ki aktarırıq. Aha, safe. Gəlin çəkin görün nə qədər pulları var sınıfda. Yox de basma. Vallahi. Var pasport tapıldı. Bura pasport tapıldı. Sevinirsən qardaşım pasportun tapıldı. Dava indi sənə lazım olan əşyaları yığ İstanbul şəhərinə gəlirsən. 3 günlük Türkiyə. Yığ nə lazımdır sənə? Nə giyinəcəksən orada? Beş dərvi, diş... Diş fırçasını, hamısını götür geri. Bu sen de ha, hazırlıyorsa boşdur bu. Sizin de kanın ne aktarsa orada? Of, bu kimle evize lazımdı? Bu pasportumuz, bu da yığdığımız. Beşli. Çok güzel. Şimdi biz zeng açırıq. Müğenniye. Siz onu sesinden tanısanız, sizi göze... Sonra galip gelseniz sizi güzel bir hediye gözleyip Star VCD. Çok güzel bir şeydi. İkincisi o size tapşırığı diyecek. O tapşırığı ne kadar tez yerine getirsek, o kadar da tez biz aeroportu birinci özümüzü çattırıp galip olacağız. Alo. Alo. Salam aleyküm. Salam, Ramindir sənə narahat edəyən. Mən iştirakçını tapmışam, verirəm sizi dəstəyi ona. Göz səsindən tanıyacaq, yoxsa yox. Sonra da tapşırıqı verərsin. Mütləq. Buyurun. Alo. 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 Salam. Salam. Alo. Bəli, eşidirəm sizi xanım. Eşidirəm sizi xanım. Aha. Siz deyə bilərsiniz, sizinlə kim danışıyor? Yunus hələ tapa bilmədim. Heç yürə tapma mümkündür. Yəni, mən o qədər tanınmaz. Səsim var məli. Nadir Qafazadə. Yox. Düzdür, düzdür. Siz tapdınız. Mən sizi təbrik edirəm. Təbrik edirəm, xanım. Aa, əsəmaşçılar. Nərmindir qadın. Nərmin əsəmaşçılar buradan bura daha tez başa düşdü. Köməkliyi göstərdi qonşu. Təqdim edəcək o hədiyəni təbii ki. Sizə bir tapşırıq vermək istəyirəm. Hə. Əgər sizə bu tapşırığı siz yerinə yetirə bilsəz... Aha. Onda sizi başqa sürprizlər də gözləyir. Əgər eləyə bilməsəniz, uduzursuz. Təbii ki, biz sizi yenə də əliboş bıraxmalı, təbii ki, görəyirəm. Deməli, belədir. Siz gedirsiniz, sizin yaxınınızda qonşular var da. Qonşularla münasibət yaxşı, ümumiyyətlə, necədir? Yaxşıdır, qalmaqal yoxdur ki, mənim kimi. Yox, yox. Xanım, tək həmişə Allah mehriban eləsin. Bax, deməli, belədir. Gedirsiniz ən yaxın qonşuya, istədiyiniz qonşuya. Aha. Orada üç dənə yumurta, hər halda evdə yumurta olmamış olmazdı. Qonşunun evində olmazdı yumurta ya. Aha. Girirsiniz, elə ki, öz evinizə girmişsiniz. Yaxınlaşırsınız yumurtaları, soyucudan götürürsünüz. Qazana yağı tökürsünüz, skavariotkaya deyirlər. Qazı üstünə qoyursunuz, onları qəşək pişirirsiniz. Elə-belə şeydə bu, qlazur. Qlazur. Aysa. Və evdə olan qonşuların biri kim orucdursa evi yoxdur, orucları qəbul edir. Siz onları məcbur eləmək lazım deyil. Kim oruc deyilsə, həmin qonşuya yedizdirməlisiniz. Bunu siz tez eləsəniz və bacarsanız yaxşı. Sizi qabaqda hədiyələr gözləyir. Artıq bir hədiyəniz var sizin. Aha, yaxşı. Oldu mu? Okey, sağ olun, sağ olun. Nadir komandir tapşırığını verdi. Qonşudan işte yumurta götürək alacaqdan pişir qonşuya yedirdi. Qonşu olar. Qonşu, siz qonşusunuz. İndi üç dənə yumurtanı. Yox. Yox.
Əziz tamaşçılar, qonşu da buradadır. Sizin bəxtiniz bugün gətirir. Sizin qonşunuz sizə bugün çox köməkli eləyib. Və birinci siz danışanı kimi oradan bildik ki, kimlə danışırsınız, kimlərlə. Siz Star Visit, qalib gəlsəniz Star Visitini əldə edəcəksiniz qonşunuza görə. Çox sağ olun. İndi gedirik sizin evinizə. Evdə yumurta var. Gedək sizin evinizə. Əli xanım, gedək yumurta pişirin. Deməli, yumurtanı... Sən neynirsən orada, ay Neymir? Sən veçlərvi yığ, sumka götür. Lazım olan əşyalar, bu nədir? Sumkası hazırdır. İndi neyin əməliyik biz? Məsələ demişdik. Hava limanında bizi müğənni gözləyir. Zəng açırıq ona. Əgər bu müğənninin səsindən tanısın, işığı yandırmışsınız. Gəl biraz bura. Geç olur. Əgər müğənninin səsindən tanısın, o sənə bir balaca tapşırıq verir. Tapşırığı da yerinə yetirsin. İnşallah. Yenə olmasın da orucu, orucu bayramı. Orucluq Ramazan aydı, orucluq bayramıdır. Müsəlmanların bayramı mübarək olsun. Haa, deməni belədir qardaşımız. Biz gedirik aeroporta, bacımız da gitsin bizim qayağına pişirməyə. Görək o bir şey iştirakçımız indi bir zəng. Zəng gəlir yenə bizə, görək bu zəngə nə cavab biz. Bəlkə səsimiz dəyişək, yəni dəyişməyək. Dəyişək səsimiz. Alo, ay. Alo, salam. Salam. Bu Fortuna verişin aparıcısıdır Elçin. Sən nə danışırsan? Doğrudan sən sən, hə? Bəli, mənəm. Mən adam tapmışam, Neymət qardaşı. İndi Neymət qardaşı verir dəstəyi, siz onun səsindən sizi tanıyacaq inşallah. Buyurun. Alo? Alo? Salam. Alo? Alo? Bəli. İşidirik onu. Eşidirəm mən sizi, siz deyə bilərsiniz, mən hansı müğənniyəm? Xanım müğənnilərdən. Alo? Siz məni tanımadınız? Biraz tanıdım və sənə laf yaxşı olardı. Hansı mahalını oxuyardın? Yox, səsim mənim çox məşhur səsim var. Cəmat mənim heç mahal, oxumaq səsim mənim, yox danışıq səsim mənim. Mənim çox daha gözəl tanıyırlar. Tanımadınız məni. Siz necə olasınız ki, məni tanımadınız? Hələ məni tanımadın? Kim dedi olar? Məni tanımadın, qaqa. Qoqaş, məni tanımaq istəmirsən, sən? Gəl zarafata boşluyaq. Mən indi öz səsimdən danışıram. Bax, öz səsimdən danışıram. Danışın, gəl. Sən vabşı özün necə oğlansan? Xasiyyətin necədir vabşı özün necə? Laf yaxşı. Qalma-qallı oğlansan, döyüşkən oğlansan. İbalaca. Amma sənlə danışan oğlan yaman qalma-qallıdır ya. Aha, can aha. Sonra yenə bilmədim kimdir. Kim? İlqar Xəyal. Hələ İlqar Xəyal qalma qalıdır o. İkinci dəfə sənə bilir. Yaxşı, siz mənə çox məsətin vəziyyətdə qoyursunuz. Siz hədiyə udmaq istəyirsiniz. Elaris. Hədiyə... Elaris, Elaris. Hələ, Elaris avtoşlarla bu saat harbıza fırlanır kimdir. Yox, biraz da yaxınlaşarsın bəlkə də. Öz uşaq qışqırır. Kimdir o? Alo. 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 Bəli, bəli. Tanımadın qaqa yenə də. Yaxşı. Qaqa tanıdım. Kimdir? Alo. Bəli, işitirəm. Alo! Dinən tap. Nadi Qafarzadə. Ooo, yes! Səbinə xanıma halaldır, Səbinə xanım tap. Kim tapdı? Səbinə xanım, bəlkə bir balaca. Yaxşı, görəyin Eymət qardaşı nə tapşırıb.
ev tapşırığı belədir ki, qardaşımsan. Sağ ol sən. Qonşudan Arun necədir? Qonşudan Arun. Ay çox sağ ol əzizim. Mən sizi təbrik edirəm ki, siz məni tapdınız. Gec də olsa. Siz bizdə toyda olmusunuz. Hər il sən toyda. Bizim ay. Ay çox sağ ol. Subaların toyunda. Vaxtımız belə məhduddur. Tapşırığı deyirəm tez-tez. Gedirsiniz qonşuya, yaxınlıqdakı bir qonşuya tez girirsiniz, qapını döyürsünüz. Tez girirsiniz içəri, soyuducudan 3 yumurta götürürsünüz. 3 yumurta, çaşmıyorsunuz, 4 götürmüyorsunuz ya da 5 ya da 2, ancak 3 yumurta. Tez onu qayranaq pişirirsiniz ya da glazür edirsiniz, yedirirsiniz həmin evdə olan qonşuya. Bunu tez eləməlisiniz, tez bazar eləsəniz, siz udacaqsınız, eləyə bilməsəniz. Vay dədən vay, nə olacaq onu Allah bilir. Oldu mu qardaşım sən? Yadında qaldı, tapşırıq yadında qaldı sənin əsas odur. Başa düşdüm. Qayranaq məsələsi, getdin əzizim, yaxşı yol, davay, getdin, getdin. Da getiriyoruz qayğanağını pişirməyə. Hörmətli tamaşaçılar, bunlar getsinlər qayğanağını pişirməyə. Biz də gedirik aeroporta Allah qoysa, işimizlə təşkil olaq. Artıq bizim bu hədiyəmiz uduldu. Görək, bunlar kimə qismət olacaq. Ay can, ay can. Bəlkə sənə. Bəlkə sənə. Bəlkə mənə. Birə qismət olacaq kimə. Qismət deyib, görək birinə qismət olacaq təbii ki. Olmasa da əlimizdə bizim belə bir Star Alliance sığorta şirkətindən belə bir kitabımız var. Gedib həmin o udmayan şəxs elit ticaret mərkəzindən, elit kollektivindən yəni hədiyələr əldə edə bilər. Biz heç kimi əli boş buraxmırıq. Beləliklə yolcu yolda gələk. Biz artıq aeroport yolundayız, yaxınlaşıq aeroporta. Birazdan hava limanında olacaq biz. Onlardan qabaq bir çox orda, bir çox orda, bizim orda. Neçənci mərtəbə dedilər olar? İkinci mərtəbə. Salam qonşu. Salam, salam dayı. Gülər, üzünüzə görə çox şadam. Xoş gəlmişsiniz. Dayı, özünü təqdim edin. Adım Mehmandır. Mehman dayı. Mehman dayı, sizin qızınızdır. Bəli. Çox ağıllı, qəşəng qızınız var. Çox böyük kömək. Çox böyük köməkliyi göstərdi bugünkü şovda. Siz anasınız. Bəli, bəli. Necəsiniz xanım? Çox sağ olun. Adınız çox sağ olun. Elvira xanım. Elvira xanım. Bəli. İndi biz bilirsiniz sizə nöş gəlmişik. Xeyr, bilmirəm. İndi biləcəksiniz. Qoy çıxardım da yumurtanı xaldınızdan. Qapşırığı yerinə yetirmək lazım. Xaladelnik. İndi 3 dənə yumurtanı da yiyecek, siz de ona köməkləyin. Mən də sizə köməkləyərəm, mən də qonşu kimi köməkləyərəm. Ay, samaşılar. Yindi. Yox, yox, yox. Mama qək köməklədi, qonşusam. Mama niyə köməkləmirsən? Yumurta hoşlanmıyor. Mehmet. Sağ ol, Melikim. Kanım, olur mu size tez pazar başa salın? Bir önce özünüzü təqdim edin. Şuraya mı var? Özünüzü təqdim edin. Təqiyyət xanım. Bu Neymet kardeşlerin Yusuf'da. Biz onlara rast gelmişiz. Gel buraya, hayır Neymet. Bizim deməli havalimanında bizi müğənnini gözləyir. Biz onu zəmin açırıq. İlkimə tapşırıq verir. O tapşırığı yerinə yetirsək, biz uduruq. İndi gəl bura, tapşırığı dinən. Əziz tamaşaçılar, mən bilmirəm nə edeyim ki, nərimin bizim üçün balaca da olsa oxusam. Yumurtadan sonra dilə səs açılır, gəlir. Kömək yox, siz yumurtanızı yiyin. Əziz tamaşaçılar, mən
sadəcə ona görə kömək eləmək istəyirəm ki, söz verici Nərmin bir dənə mahnı oxuyacaq bizim üçün. İndi yumurta qutarı verir. Yoxdur, sizdə var yumurta. Yox, mən yeyə bilmərim onu. Mən davlin aldım ama. Onu yedim, bötər olaram. Başa düşmədim. Adın Daşqındır. Qaşqın? Daşqın. Yerə bildim Qaşqındır. Daşqın, bəs sən harada bu binada, bu evdə qalırsan? Burada işləyir ustay. Bax, bu evdə? Hər ev bu evdə. Yəni ki, o düzgün olsun. Yox, yox, bir dəqiqə, bu ustadır, düzgün deyil axı. Qardaşım, burada nadir necə deyib, elə eləməlisən də. Qonşuya dizdirirsən bunu. Qonşuya? Bu ustadır, bu heç burada qalmır. Nə bilim, indi uşaqdır, qorxuludur biraz. Xalanın da vilenyası var. Nadir, bizi bağışlamalısın. İndi qaçqın, daşın qardaşımız yiyecek bunu. Allah canını, sən oruç tutmursan, ha daşın? Ne üçün? İş adamı var. Onu sən ev yok, inşallah gələcəkdə tutarsan. Hörmətli tamaşçılar və Nadir və Farzadə tapşırığını yetirdik. Salam göndərəm biz Allah. Pardon. Ona görə səhv olsun. Başlayaq. Tapşırıqlar həmişə belə olsa, oğlu vardı. Biraz bizdən. Həsrət nədir, mən bilmişəm, bir də gördüm, mən gəlmişəm, darıxmışam sənin üçün. Bir də gördüm, mən gəlmişəm, darıxmışam sənin üçün. Vaxtınız yoxdur, Əylan Ərmin, səndən yaxşı müğənnə alınacaq, inşallah bizim estradada səni gözləyirik. Sağ ol. Salam qardaş, səhərdən biz sənə bir səhər nə qədər zəng edir, neynəmirsən telefon? Nərmin, sağ ol, sağ ol, sağ ol. Sağ ol, sən çox.
Hazır müəllim, biz sənə tapşırığı yerinə yetirdik. Düzdür, tam düzgün olmasa da sən bizi bağışla. Yəqin ki, başa düşən oğlansan, başa düşəcəksən bizi. Biz düşürük havalimanına yola. Ya Allah, sağ ol, aşkın, sağ olun. Biraz əldən ziriyə olun. Əziz tamaşçılar, biz sizə söz veririk ki, biz birinci gəlirik. Söz veririk. Verik də. Verik də, söz də veririk. Necə tapşırdı? Asan idi, çətin idi. Çox çətin deyildi, asan idi. Asan idi. Asan demək olardı ki, nadiri biz tapa bilməliyik. Nadiri sən gah qız müğənnisinə bənzətdin, gah Elarizə bənzətdin. Çünki əvvəl özü zarafatlaşırdı, elə qız kimi başını danışmağa ki, yəni çaşdırmaqdan ötürüdü o da. Necə, indi qız kimi danışır? Yox, danışmaqdan ötürü, yəni danışır, çaşdırmaqdan ötürü. Özü deməli, çaşdırmaq üçün özü başladı, sən çaşdırmağa başladı sən. Bəli. Bir, iki, üçüncü dəfə tapdı, yəni. Üçüncü dəfədən tapdı, halal olsun. İndi gedirik havalimanına, tapşırı yerinə yetirdik, sürüklərini götürdük, pasportu götürdük. Pasportu da götürdük, düşürük havalimanına yola. İnşallah görək başımıza nə gəlir, birinci çatırıq, axırıncı çatırıq. Yəni bu hamısı nədir? Qismət. Qismət, qismət bizlə. Görüşərik havalimanına. Əziz tamaşçılar, gördüyümüz kimi biz aeroporta yaxınlaşırıq. Həmid bir dənə görsət tamaşçılarımıza. Əziz tamaşçılar, burada yazılır saat, vaxt, nə vaxt keçdi. İndi elçinin qruppası bizdən birinci gəlib, ikinci gəlib, bizdən sonra gələcək, o bilinmir. Orada biz sonra görsəcəyik, kim neçə dəqiqə keçik. Sağ olun. Əziz tamaşçılar, Nailə xanım. Gəl Nailə xanım, burada da bizə tez-tez gəlmək bu mikrofonu sən götür. Bu mikrofonla işləyir. Xoş gəlmişsiniz. Nailə xanımdır, iştirakçımız. Çox gözəl, çox gözəl. Bu da onun yəqin oğludur. Oğludur. Amma deyirəm, Nailə xanım, çox təəssüf. Təəssüf. Canım, sağ olsun. Artıq bizim o birisi iştirakçımız sizdən əvvəl gəldi. Ne nevi olan? Ben istedim siz uzarsınız. O da buna tak. Хорошо. Ha. Ama siz ediyor odunuz sonsuz da bizden. Ben başa düşmedim nadirinden. Yani biz uduzmuş. Siz uduzmuşsunuz yani. Hı. Yani ama bunu uduzmuşsunuz. Yani o seyahatı uduzmuşsunuz. Ben başa düşmedim. Bu bize verilir onda galip gelende. Demeli biz galip gelmişiz. Sesimi tanımıştık ama. Beli. Aha. Ve galip de geldi. Galip gelmiyor. Onda sığortanı təqdim edir. Yox, mən nadir, sənə inanmırsın. Mənə inanmırsan? Yox. Nə mutluq qədər, nə mutluq qədər.
İnanmırsan mı? Nadir, düzlüdür bizler. Biz heyecanlıyız. Yumurtaları yiyip gelmişiz. Ben sizi tebrik edirem. Tebrik ederim. Ağlamı ne şu ağlıyorsun? Ağlayın. Mən yolda siz... dedi ki, mən bir Nadir'in perestişkarı. Çok sağ olun. Evdə də səni çox adam tanıdı. Telefonla... Matınızı çok sağ olun. Teşekkür ederim. Və hədiyələr... Hədiyələr bunlar hamısı sizinle. Bundan başka... Sığortadan başka. Bundan başka bu... Təqdim elə. Travelin... İnklav. Seyahat. Infinity klubu sizi gönderir 3 günlük seyahate. Xahiş edirəm. Deməli, əziz tamaşaçılar, mən kömək edeyim Nadir. Hə. Sən, əziz tamaşaçılar, Nadir biraz gecikdi çəkilişə gələndə. Ona görə ola bilsin ki, biraz yaddan çıxıb. Bu Travel In Club şirkəti tərəfindən burada Nailə xanım sizə avia biletdir, hotel voucheridir, bir də transfer. Düzdür Nadir? Düzdür. Nadir, sən bunları... Həyəcanlıyam, həyəcan xanımın yerini mən sevinirəm. Görəmək onu sevinmək istəmir. Nə olar, biz sənin otur sevinlər yox. Sən bunları təqdim elə. Da-da-da-dam, da-da-dam, da-da-dam, orkestr. Bir də ki, deyəsən bizdə bir dənə də priz var. Star VCD-sidir. Bu da səsi tanıdığınıza görə sizə Nərmin bacı xanım, Nərminə xanım kömək elədiyinə görə. Bunu siz əldə edirsiniz. Dam, dam, qaqa, bunu sənə verir də. Kino sən çox baxırsan, gəl. Bir yerdə oturub mənim kültürlərimə də baxarsınız. Çox, gedək biz nə durur. Sən məni tanımadın, hə? Yaxşı. Yox, tanıdın, yəni tanımadın. Sonra tanıdın. Biraz əziyyət və səsini dəyişmişdi. Neymət qardaşımızdır, indi... Sən dirən, nə oldu? Nə deyim, nə deyim? Uddu, uddumadı, birinci, ikinci... Kim uddu? Yox, uddumadı. Yəni oyunda uddu yoksa yox. Uddu. Aydın məsələ. Nəmir, qardaşım, mən nəyə bilərəm? Gən də deyirəm ki, Nəyməz qardaşımızla... Qarla, qardaşım, mən kömək eləyirəm. Bax, birincisi biləcərə getdi. Bir dən mən sənə deyim, biləcərə getdi. Biləcərdən? Bəli, sonra orada, bax, geç tapdı pasportunu. Sonra sizin adınızı geç tapdı, ona görə də biz gecikdik. Yəni ki, mənim günahım. Mən Nəyməz qardaşımı çox incitmək istəmirəm. Nəyməz, insan olur ki, tək ki, həyatda düzməyəsə, oyunda eybi yox. Amma sənə baş bir Star Alliance firma, sığorta şirkətindən belə bir fon verilir. Elit Ticaret Mərkəzindən, mağazalarından, hansından istəyirsən istifadə edə bilərsən. Mən səni təbrik edirəm. Sağ ol. Sağ ol. Gəl mən sən, başa sən. Deməli, qardaşım. Deməli, deyirəm ki, Nailə xanım gedir, amma sən nə edirsən? Star Alliance sığorta şirkəti məğlub olanı sığortalayır. Burada kupon da çəkdir. Əsli maçlarını da göstərim. Deməli, bu kuponla sən... Fartuna.
Elite Collection dükkanlarından gidip özümə hədiyə seçirdik. Sağ ol. Sağ ol. Ama çok güzel. Bayram hanımlar. Əziz və hörmətli tamaşaçılar, biz sizə görsətdik, orada götürdük. Mən gəlmişəm aeroporta, Nailə xanımla 17.25-də. Sizdə neçədir? Bizdə 17.41. Siz bizdən 16 dəqiqə. 16 dəqiqə gec gəlmişsiniz. 16 dəqiqə.